Əziz izləyicilərimiz, biz hal-hazırda Masazır qəsəbəsində yerləşən Yeni Bakı yaşayış kompleksindəyik. Burada 7 mərtəbəli binanın 6-cı mərtəbəsində çox gözəl və zövqlü təmir olunmuş 3 otağa düzəlmə 70 kvadrat balkonlu mənzilimiz satışa çıxıb. Mən ilk öncə balkondan başladım. Gördüyünüz kimi balkonlu mənzildir. Yəni alan adamlar inşallah ki buradan belə bir cam balkonda yığa bilər. Kombi sistemi yığılıb. Ev istipolda otaqlarımız. Belə mən sizi çölü görsədim, bu yağışlı havada çox gözəl belə deyim, mənzərəsi də var. İndi keçim içəri, mən sizi tanış edim. Bir daha salam əziz müştərilərimiz. Mən hal-hazırda mənzilimizin koridorundayam. Gördüyünüz kimi çox gözəl, geniş koridoru var. Burada belə bir şüşə yığılıb, məni də görürsüz. Buradan şkaf da yığmaq olar. Çox gözəl. Bir daha qeyd edirəm, çox zövqlü təmir olunub. Bura yataq otağımızdır. Yataq otağının baş hissəsində bayaqki balkon idi. Uzaqdan da sizə çəkim görsədim. Burada belə bir zaldır. Yəni, portretlərlə də bəzənib. Belə bir TV stand də yığılıb. Bura mənzilimizin mətbəxidir. Zalın başından mətbəx ayrılıb. Burada istipoldur mətbəximiz. Görürsünüz, asma işıqlarla təchiz olunub mənzil. Burada belə bir ikinci yataq otağımız var. Yataq otağının baş hissəsi də belə bir aboyla, dekorla bəzədilib. Mənzilimiz skvaznoydur. 7 mərtəbəli bina 6-cı mərtəbəsində yerləşir. 70 kvadrat balkonlu mənzildir. Çöl qapısına kimi dəyişilib. Qazı, işığı, suyu daimidir. Yeni Bakı yaşayış kompleksini bilənlər bilir. Burada mənzilimizin sanuzeldir. Gördüyünüz kimi divar içi. Bütün aksesuarlar hamısı divar içidir və səliqəli yığılıb. Buradan da yer qoyulub ki, yəni duş kabinə yığmağa. Belə bir kabançiklə də bəzədilib hamam otağımız. Bir daha qeyd edirəm, mənzilimiz 70 kvadratdır. 2 otaqdan 3 otağa düzəlib. Yeni təmirli mənzildir. Qranit olan hissələr hamısı istipoldur. Otaqların da bəziləri istipoldur. Əlavə məlumat almaq üçün aşağıdakı nömrələrə zəng edə bilərsiniz. Qiyməti də deyim, start qiymət 118 min manat təklif olunur. Əlavə məlumat almaq üçün aşağıdakı nömrələrə zəng edə bilərsiniz. Çox sağ olun, əziz müştərilər.